Şəmkir polisi uğurluqda şübhəli bilinən iki nəfəri saxlayıb. Rayonun Qaracəmirli kəndində naməlum şəxslər Ramin İbrahimliyə məxsus internet klubdan 4 ədəd televizor, 4 ədəd oyun aparatı götürüb. Zərər çəkənin müraciəti əsasında dərhal hadisə yerinə gələn Şəmkir rayon polis şöbəsinin əməkdaşları uğurluğun üstünü istizlərlə açıblar. Müəyyən edilib ki, internet klubunu qarət edənlər iki nəfər Gəncə sakinidir. Araşdırma zamanı məlum olub ki, Fuad İbrahimov və Ayxan Hüseynov uğurluq yolla əldə etdiklərini Gəncədə müxtəlif şəxslərə dəyər dəyməzinə satıb. Pulunu isə xərcləyiblər. Hər iki şəxs barəsində cinayət işi başlanıb, onların ətraf şəhər və rayonlarda oxşar cinayətlər törədib-törətmədiyi araşdırılır. Gəncə şəhərində Fuadla elə bir yerdə maşınla fırlanırdıq. Ağzı Şəmkir istiqamətində gedirdik. Biraz pul lazım idi. Gəldik, tanımırıq kəndi, Qaracəmirli kəndi deyəsən. Girdik ora. Dedik, nəsə, qavamıza nəsə çıxsa apararıq. Səhərsi gündə bir dənə mənim tanışım var. Çaycıda onunla rastlaşdım, o da ev üçün televizor axtarırdı. Dedim, yalanla mənim tanışım da var, ucuz qiymət almaq olar. Satdım ona 200 manata.